cümə günü cüməniz xeyir, hava soyuqdur. Əsil, belə deyək, heç payızı deməzdim. Elə bir balaca artıq qışın gəlişindən xəbər verir. Xəbər verir ya vermir? Verir. Mən də xəbər verim ki, 5 gəlin başladı. Siz Azad Azərbaycandasınız, ATV kanalında Soy Production, ATV kanalının birgə təqdim etdiyi və artıq 4-cü mövsümdür ki, efirdə olan 5 gəlin. İki qızımız ötən həftədən yarışır, ötən həftədən finaldadılar. Elə heç nə dedik, gedərlər bu cümə, o cümə, ta ki gəlib çıxdıq bu birisi cüməyə. Və beləliklə, bugün qızlar, da şansınız yoxdur qalmağa. Ya o yanlıqsız, ya bu yanlıq. Yəni, qızlarla bugün artıq biz sağollaşırıq və gələn həftə yeni komandamızla qonaqlıqlardan başlayacaq. Tanışlıq, əvvəl həmisi cici-bici olurlar, sonra başlayırlar biri-birinə qarşı, belə deyək də, rəqib rakursdan çıxış etməyə. Yaxşısınız? Eviniz, mən sizdən deyiləm, tamaşaçılar. Siz yaxşı olun təkim, siz onsuz da yaxşısınız, çünki bugün qazanacaq hədiyələriniz var ikinizin də. Baku Elektroniks və Patron günə baxan tumlarının baş sponsorluğu ilə 5 gəlin başladı. Nə başladı? Karacadan hədiyə, dediyim kimi elə bizim sponsorlarımızdan hədiyə, bizim evdən hədiyə, hara gedəcək mebelimiz, nah-nah-nah-nah. Bugün hamısını görəcəksiniz. Hazırıq, hava soyuqdur. Sizə sonra qəşək əkbər çayı dəmləyib verəcəm. Hansınla istəyirsiniz? Hansınla? Qolddan. Nədən? Qold. Biri deyir qold, onsa qara çaydır. Qold sənin üçün də başqasını eləyərik də. Orada bir qamud ətirli var. Ətirli biri var ki, elə belə ətir vururlar. Biri var ki, bir qamud o yağından orada var, yağından. Beş gəlinə baxın və görün ki, nələr baş verdi. Beş gəlində ən həyəcanlı an. Babank! Yolun sonuna gələn qızlar. Gedir sizə qızlar, xəbəriniz var. Görülən işlər. Vurursan yıx, tuta bilmirəm. Görmürəm, eləmirəm, mən nə bilmə yaxının altında kim var. Tökülən göz yaşları. Özündən küs. Cehizə kim layiq olacaq? Ya o yanlıqsız, ya bu yanlıq. Birazdan beş gəlində görəcək. Çox çətin bir mərhələdən keçəcəksiniz. Gözü bağlı mərhələdən, gözü bağlı. Nə demək istəyirəm sizə? Burada sintifonlar var, orada da balış üzləri var. Doldurmalısınız. Gözü bağlı, hazırıq. Tam dolmalıdır. Tam dolmalıdır, bəli. Baxın da, doldurun da. Tamı ya tamsızı. Amma maniyələri dəf edə-edə, yəni dadank, dadank. Keçməlisiniz də indi bir tərəf sənindir, bir tərəf sənin. Dedim, Allah üzvümüzə xoşlaxıb, üçün də balaca boyu. Amma ikiniz də toplusuz, ona görə toqquşmuyun. Burada aləm dəyər bir-birinə. Bax, kim görsə... İlk dəfədir gözüm bağlanır. İlk dəfədir gözü bağlanır. Şok, şok, şok. Aygünün gözünü niyə bağladılar? İlk dəfədir gözü bağlı. Aygün nə etiraf edəcək? Axırda da ürəyə gedəcək. Sosial verilişlərdə belə olur. Axırda da ürəyə gedir. Hə, bizdə isə heç kim ürəyə getmir. Bizdə əslində tam şəkildə yarışırıq və qazanırıq. İndi görək, necə olacaq. Beləliklə? Könlümün sevgili məhbubi mənim. Fıran abalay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 
gedirik, getdiniz. Gəl, tez eləyin, tez eləyin. Bir ədəd artıq, belə deyək də,
Bizə lazım deyil ki, nə, nə qədər şey. Biraz doldurursunuz, gətirirsiniz. Hələ ki, 3 qızımızdadır, Aygündə, 2 ədəd də Gülşəndə. Aha, mənə işarə eləyirlər ki, bu südə su qatan Gülşən burada da gözləri görür. Vallah görmürəm, mən Aygün gət xüsumə. Sən nə bildin odu, bəlkə operator idi. Burada Aygündən başqa heç kim ola bilməz axı. Nə, niyə ki? Görürsən? İki və son. Artıq yekunlaşdırırıq. Son, son, doldurun. Az nə vardı? Və salam, artıq işimiz yekunlaşır. Yekunlaşır, bu son idi. Bu son idi. Bir balış üzü qalır. Burada cəmi. Bir balış üzü qalır. Su? Gətir bura. Hə. Və salam, stop. Haça? Stop, stop, stop. Biz kokunun sahəsi, bu da sənin sahən. Sayırıq, bir. 1 2 3 4 5 6 ədəd səndədir. 6 ədəd ay gündədir və nə qədər? 4. 4-dür. 1 2 3 4 niyə belə az? Çox pis də yıxıldınız. Belə. 4 balış üzünü doldurdu bizim Gülşən 6 balış üzü ilə. 6 balış üzü ilə Aygün yenə də əlinizi də yaraladınız. Doktor dedi ki, yalnız balışlar ona dəmir. Mən vurmadım, mən kimsə vurdu. Sən mən vurursan. Vurursan yıxı tuta bilmirəm. Görmürəm, eləmirəm. Mən nə bilim, ayağımın altında kim var? Altı yığdığımı da tuta aldı. İmkan vermirdi yığamamı. Bəs kim idi mən balış üzümü oğurlayan? O da var. Mən götürdüm, sən mənim. Kimsə daşdırdı mənim balışımı. Mən də ona görə götürdüm. Elə bir ki, kameralar burada idi, operatorlarla aparıcı orada balış doldururdu. Nə deyim? Elə deyir ki, ikiniz orada yarışırdı. Onu bildim ki, mən tanıxım. Kimsə balış üzümü əlimə aldı. Balış üzümü bu götürmüşdü. Hə, mən də belə eləyə. Sağdı bunu özünün belədiyyətə. Sintifon əvəzinə sənə sataşmaq istəyirdi. Və salam, yekunlaşdırdıq. Günəş də məni gözləyirdi. Günəş, günəş, ay günəş. Görün, necə gözəldir hava. Bura yalnız Azərbaycanın havası ola bilər. Biziz necədir? Dəyişkəndir. Külək oldu, yağış oldu, şimşək çaxdı və o dəqiqədə günəş çıxdı. Həmişə isti olsun yurdunuz, yuvanız. Azad Azərbaycandasınız və beləliklə də Beş Gəlində ilk yarışımız yekunlaşdı. Ən çox da başım gicəlləndi, çox şey deyə bilmədim, göz bağlı biraz mənim başım çox gicəlləndi. Bacardığım qədər 4 dənəsin yığdım, buna da şükür. Hətta qəşək yıxıldım da, qolum da əzildi. O əzilmənin qarşısında mən bu 4 dənəsin yığmışamsa, yaxşı şey, yaxşıdır yəni. Çox ürəyim bulandı kəndirlərlə. Hətta getdim, girdim burada bəzək əşyaları olan taxtalara, əlimi də zədələdim. Belə deyim də, mənə də diqqət. Çox güclüdür. Öncədən diqqətlə baxdım ki, necə getmək lazımdır. Ən azından bəlkə də bunun nəticəsi idi. Beləliklə, bugün yenə də bizim qızlarımız mətbəxtdə istəyirlər ki, sərbəst olsunlar. Əslində, bu iki xanım üçün sərbəstlik mətbəxtdə bu normal bir şeydir. Əvvəla, müəyyən bir yaş həddləri var ki, hansı ki, mətbəxtdə özlərini sübut ediblər. Həm evdə, həm burada. Burada sübut etməsəydilər, finala qədər adlaya bilməzdilər. Amma bugün tam fərqli bir yemək bişirəcəklər, çalışacaqlar ki, bişirsinlər. Recepti indi onlara təqdim edəcəm. Balıq kotleti eləmirsən mi? Eləməmişəm, amma anlayışım var. Anlayışım var, bəli, sənin. Anlayışın var mı? Anlayışı olanlar, olmayanlar, indi mən recepti təqdim edim ki,
deməli biz file götürmüşük, yəni toyuq deyil ha, bu balıq filesidir. Soğan götürəcəksiniz, onu elə çəkəcəksiniz ət maşınından. Canım sizə desin, bir yumurta vuracaqsınız. Bir dilim çörək vura bilərsiniz, istəyirsiniz vurun, istəyirsiniz vurmursunuz. Deməli, keşni, şüyüt, qəşək xırda-xırda doğruyursunuz. Duzu, istiotu, hər bir şeyi yerində. Və əlbəttə ki, sonradakı yağda onu qızaranda artıq suxarıya batırıb onu qızardırsınız və bizə təqdim edirsiniz. Amma tək balıqla bir iş keçmir də, mən elə gəlir ki, nəsə eləyəcəksiniz siz? Kartof. Hazır kartofdan çox vaxtımız getməsin. Belə bizim burada, bizim tarlanın hazır kartofları var. Açarıq və bişmiş kartoflardır. Onlar da qəşək qızardıb süfrəyə, masaya görək kimdə özəl təqdim edəcək onu. Başlayaq onda, çəkək. Burada elə bir şey yoxdur. Kim, bölün qızlar, öz aranızda bölün ki, kimə nə qədər düşür. Haradasa, ay sağ olun, zəhərəsindən bir az, iki dənə də olsa bəsdir. Balıq yuyulub, tərtəmizdir. Soğanı da soyun indidən yuyun ki, hamısını bir dəfəlik ət maşınından keçirəsiniz. Vəziyyət gərgindir, bilirsiniz niyə? Çünki qızların həyəcanı çoxdur. Qızların, belə deyək də, final həyəcanı onları boğur. Sözün yaxşı mənasında boğur. Keçən həftə bunu hiss etdim, keçən cümə günü. Və beləliklə də keçən cümə bizim hər iki qızımız o qədər həyəcanlı idi ki, onlar hələ belə çaşbaş qalmışdılar ki, ay aman, biz yarışı tərk edirik. Amma yaylıq sayı, deməli bizdə artıq tam bərabər şəkilə gəldikdə, biz gördük ki, yox, növbətə həftə, yəni bu həftə də yəni finalda bu qızlar qarşı-qarşıya gələcək. İki rəqib, bir-birinə rəqib, burada rəqiblər, çöldə isə dostlar. Dostlarımız bizim sponsorlarımızdır verilişimizdə, hansı ki, bizə həmişə dəstək olurlar. Əvvəla qeyd edim ki, verilişimizin baş sponsorları var. Bu, Patron Günəbaxan tumlarıdır. Hər birinizi salamlayıram, orada çalışan bütün insanları. Bako Elektroniksdir, hansı ki, yenə də qızlarımıza hədiyə verəcək. Da bilmirəm, birinə ikisi, amma biləm ki, hədiyələri var. Karacadan, canım sizə desin, bizim ev Mebel şəhərindən hal-hazırda, bax elə əlimdə Əkbər çayının... deməli, fincanı var, çünki Əkbər çayı dəmlədim, içdim. Çox sağ olsun bizim dostlar, qızlara da hədiyələr olacaq. Bax, hal-hazırda işlətdiyiniz, bax bu yağlar, möcüzə yağları, qızlarımızın həyatında da görəsən möcüzə yarada biləcək yağ yox. Bizim tarla, təşəkkür edirik, doğrudan da 4 ildir bizim yanımızdadır, onun o gözəl məhsulları. Supersun hazır məhsullarından hələ deyim sizə, hansı ki, belə deyək də, gəldiyi evdən, işdən evə gəldik, hazır yeməyimiz yoxdursa, amma hazır artıq ev yeməyi dadında Supersunun bax, bu cür məhsulları var və qızdırırsan cəmi tavaya qoya bilərsiniz, bax elə o cür sobaya qoyub, cəmi 3-4 dəqiqə ərzində artıq dada bilərsiniz, nuş olsun. Görək, indi bizim qızların bişirdiyi bu katlet Elmirə xanımı nuş edəcək ya yox? Hə, qızlar həyəcanlısınız? Həyəcanım var. Mətən xan, mən həyəcanımı gizlədirəm, çalışıram gizlətməyə. Amma yarışların birində mən biraz özüm pis hiss elədim deyən dayandırdım. Dünən çox pis hiss elədim. Bəli, bəli, ona görə. Dünənimiz yox, həyəcan həddindən artıq çoxdur. Amma bacarıram, gizlədəm. Mən həmişə gizlətməyə çalışıram. Gedirsiniz, qızlar, xəbəriniz var? Gedirik. Gedirsiniz.
Öbür qızı qırduz eləyəcəyi. Belə deyim də, Mətən xan, mənə ekran, mən bu beş gəlinə qoşulanda, mənə çox ekran arxasında izləyəndə çox asan gəlirdi. Aha. Gəldim, bura gördüm, həqiqətən çətindir, məsuliyyətlidir. Biri var, 10 nəfərə qulluq eləyəsən, biri də var ki, milyonlarla izləyici var sənə ki, baxır, bəli, hər şeyin yaxşılığına doğru, bir danışığında, duruşunda, yeməyində, hər şey istəmişsə normal olsun. Ona görə də həqiqətən məsuliyyətlidir. Yenə çox. Də deyirəm, kim özünü sınamaq istəyir, mənim qədər gəlsin burada elbini sınasın. Bəli, artıq hazırdır kotletlərinizin yağı. Çünki bunun bu kütlə balıqdan olan, oraya soğan da, göy-göyərtə də qalır, biraz yumurta da vuranda duru halda olur. Amma baxın, suxarilərlə çox yumuşaq olur, çox. İndi görək qızlarımız necə kotlet hazırlayacaq. Sizsə baxın və birazdan tam hazır olandan sonra biz yenidən mətbəxə qayıdacaq. Süfrəmizdə bugün görək kim seçiləcək, kim sizcə? Çox yastılatma. Yaxşı, qoy ilə topuş olsun. Mətbəximizdə sərbəst mövzu, amma resepti təqdim etdik ki, balıq kotleti olacaq. Daxilində nə olmalıdır, yəni tərkibində nədir? Elmə xam ilə YouTube-dan götürdük ki, balıq kotleti necə olur? Qızlara təqdim etdik. Bu, balığın filesi idi. Ora getdi keşni, şüyü, duz, istiot, biraz çörək, yumurta da vurdular. Suxaridə, belə deyək də, onu bəliyib möcüzədə də qızartdılar. İndi mən bilmirəm, bizim kotletlər möcüzəvi kotlet alındı ya yox, amma baxarıq, görünüşü pis deyil əslində. Burada tamamilə razıyam, çünki məndə də içi sulu qalıb, həm də bişməyib içi. Bəlkə də kotleti biraz nazi eləsəydi, içi bişərdi. Bizi Allahdan əslində yumurta oldu. Yumurta bilsəydi, vurmazdıq ay günlə məndə. Kimizdə də eyni çıxdı, içi bişmədi. Üzüyün qızarmağı bizi Allahdı. Duzlu sütü yerində idi əslində. Balıq filesi ilə kotlet birinci səfərdə hazırlayıram, yəni. Sevmirəm.
daha doğrusu sevmədim heç öz pişirdiyimi də. Bəlkə də ət olsaydı daha rahat olardı mənim üçün. Bugün həftənin 5-ci günü və birazdan artıq bizim qızlarımız finalda yaylıq otağında əyləşəcək və bununla da Gülşənin, eləcə də Aygünün bu bir ay ərzində 5 gəlində iştirakı yekunlaşacaq. Bəli, bizim evdə mebeli kim aparacaq? Karaconsuz da hər iki qızımıza hədiyə verir və bilirsiniz ki, verilişimizin baş sponsorları Baku Elektroniks və Patron günə baxan tumlarıdır, gözəl çaylarımız var, bu əlbəttə ki, Əkbər çayıdır, bizim tarlanın məhsulları var, Supersunun məhsulları var, maşallah olsun, bolluqdur və bazarımızı da həmişə bolmaqdan edirik. Bolluq demişkən, elə bizim masamızın üzərində olan, bax, müxtəlif belə deyək də, burada yeməli nələrsə də var, elə belə. Əşyalar da var. Amma 12 adda çeşid. Düzmüşük bura. Suxarıdır. Qarabaşaqdır. Üyüdülmüş istiyotdur. Nar şərabdır. Biraz da suyla qarışdırmışıq. Undur. Suyun içində 4 ədəd yumurtadır. Sındırmışıq. Sındırmışıq. Yumru düyüdür, düyü deyirəm, istiyotdur. Bu qızların qənimidir də bilirsiniz, sarı kök çubuqlarıdır, çubuqlardır. Adicə dekor üçün belə üzümdür. Bu, bizdə batımcan, belə deyək də, mangal salatı kimi bir şeydir. Saplardır rəngbərəng və adi dipçəkdir. Süni güldən ibarət. 12 çeşidi bir dəqiqə ərzində hansı qız gözü bağlı şəkildə hiss edib qoxusundan mı deyim, onun quruluşundan mı deyim, tapıb deyə biləcək. Və qalibimizi də patrondan bir hədiyə gözləyir. Bu, həm, belə deyək də, final qabağı həyəcanı dəf etmək üçündür, amma deməzdim, bu həyəcan, bu özü bir həyəcanlandırıcı bir yarışdır. Bizdə cığal bir Gülşənimiz vardı, onu ikinci salsaq bu oyuna, deyəcək, yəqin Aygünün qulağına pıçıldamışdır. Bu qızda var axı o xarakter, bildiyini də, bilmədiyini də ifadə edir. Ona görə keçirəm mən digər otağa, onun gözünü möhkəmcə bağlayıram. Bəxtlərindən deyək, bugün elə ancaq gözü bağlı iş görüblər. Səhər, məsəl üçün, veriliş başlayanda balışı doldururlar gözü bağlı. Və gözü bağlı da yarışımızı yekunlaşdıracaq. Gəl bura. Burada 12 adda, 12 çeşiddə belə də əşya var. Bir dəqiqə ərzində bizim Gülşən, bir dəqiqə, hələ əlivi masaya uzatma, mən deyəndən sonra, bəl-bəl yapış məndən. Bir dəqiqə ərzində bizim Gülşən tapmalıdır. Vaxt getdi. Gəl. Tapa bilmədin, getdi. Davamlı. Qoxuya da bilərsən. Nədir o elə? Tez. Aha, bunu da tapa bilmədin. İki. Aha, nədir o? Gəl. Gəl, əlbi sal içinə. Limurta. Tapdı, birini tapdı. Gəldi, 30 saniyən qalıb. 30 saniyə. Üzüm. Oho, tapıldı. Sarıköy çubuğu tapıldı. Keçdin bu tərəfə. Bu tərəfə. Aha, un. Undu, tapdı qızımız. Düyü. Yox, tapa bilmədin. Tapa bilmədin. Burada nə var? Pomidor! Ancaq pomidordan yapışdı, bir dəqiqə. Tapa bilmədiyin. Bax, bunlar idi, badımcan idi, stiot idi, qarabaşaq idi, bəli, badımcandı.
Tapdığın əşyalar nədir? Bir dəqiqə ərzində sən 4 əşyanı tapdın. 1, 2, 3, 4. Və salam, indi birazdan Aygün gələcək. Amma sən sakitcə oturacaqsan orada. Aygün gələcək və görək bizim, belə deyək də, qalibimizi müəyyən etmək bizə asan olacaq, ya yox. 4 əşya tapdın. Un, yumurta, bu, üzüm və sarı kök sütü. Gedib əllərini silə bilərsən, bir neçə saniyəlik masamızı düzəldək, qayıdaq. Gəl, gəl bala, gəl. Aha, belə. Gülşən, yox, Aygün, həmişə çaşıram. Bugün sizinki gözü bağlılıqdan başlayıb. Aha, gəl. Qorxma, qorxma. Masada, mən də səni yaxınlaşdıracam, hələ ki dayanaq burada. 12 adda, belə deyək də, çeşid var. 12 sayda, adda, sayda. Bir dəqiqə ərzində Gülşən cəmi 4-ünü tapdı. Sən bir dəqiqə ərzində görək, neçəsini tapa bilərsən. Qalibimizi isə yenə də bizim patron dostlarımız həmişə yanımızda olur. Hədiyəsi olacaq. Əslində, bugün final günüdür və bugün hədiyələriniz daha bol olacaq. Hazırıq. Elə isə yaxınlaşdıq və başladıq. Buyur. Ədəd artıq tapdı. Bir ədəd artıq. Dördünü sən tapmışdın Gülşən. Bir ədəd artıq tapdın. Düyü deyildi, qarabaşaq idi. Bu dediyin suxari idi. Bu mürəbbə deyildi, badımcan manqal salatı idi. Buna nəsə demişdin, bu da başqa bir şey çıxdı. Dedim yumurta. Hə, onu düz dedin. Suyun içində yumurta. Yumurta, onu düz dedin. Sap. Bunu, bax, bunları hamısını düz tapdın. Deməli, bu qara istiyotu idi. Dedim, burnum var ki, iyiliyim, oxluyum. Belə, təbrik edirəm. Cəmi bir say səni irəli apardı. Deməli, bir dəqiqə ərzində neçə əşyanı hiss edib, dadmaqla, qoxumaqla bilmək asandı. Ona görə də səni yenə də təbrik edirəm. Buyur. Birazdan necə? Bilmədim, dadmaq var, dadsaqda. Nə qədər hiss eləyərdim. Dadmaq da olar, qoxmamaq da olar, dadmaq da mümkündür. Patron günə baxan tumlarına sənə yenə hədiyə. Bilirəm ki, balaların çox sevir tumu. Bək-bək də çox sağ ol, təşəkkür bildiriblər. 5 yaşlı balaca qızımız. Mən sənə təşəkkür edirəm. Beləliklə, masamız biraz dağınıq oldu. Amma indi keçirik. Hara? Yaylığa. Finaldır. Kim birinci yerin qalibidir, birazdan görəcəksiniz. Cümə günü də gəldi, çatdı. Qızlar, sizi təbrik edirəm. Ətrafımıza belə baxanda, maşallah olsun, görürsünüz nə qədər hədiyə dolu bir otağımız var. Baş sponsorumuz olan Baku Elektroniksə, Patron günə baxan tumlarına təşəkkür edirəm. Sizə mebel hədiyə edəcək bizim ev mebel şəhərinə təşəkkür edirəm. Canım sizə desin, Karacaya bax, deyir, gəl məni gör, dərdim nədir? Bəli, Karacaya təşəkkür edirəm, artıq 4 mövsümdür bizimlədilər.
o 4 mövsüm sərasər bizimlə addımlayan və həmişə də mətbəximizdə, masamızda deyirəm, heç vaxt əskik olmasın bizim Darlanın məhsulları. Doğrudan dadlıdır, ləzzətlidir və hədiyələri də burada. Əlbəttə ki, çayımız var. Hər bir qonağın qarşısına biz onu qoyuruq. Bəhbətlə deyirik, iç. Və əkbər çayı olanda, əlbəttə ki, üzümüzü ağ edir. Həm çeşidləri bol, həm də ki, dadı ilə tam fərqli bir aləmə aparır bizi. Əməli başda çay xor olmuşam, heç mən çay içməyən adam gedirəm əkbər çay dəmli, iç dəmli, iç. Bax, doğrudan da adlıdır. Yəni, mən həmişə evdə onu işlətmişəm. Təşəkkür edirik hər birinə və digər sponsorlarımızdan da sizə hədiyələr olacaq. Belə. Niyə qaşqabağım yerlə gedir, ay gülüşər. Gəlib çıxdıq, biz artıq bilirsən finaldayıq. Bugün cümə günü, sabah şənbə, bazar və bazar ertəsindən biz yeni komanda ilə başlayacağıq. Mübahisə dolu, nə bilim, rəqiblər arasında baş verən nələr, çaxnaşmalar belə hamısı siz tamaşaçılara təqdim olunacaq və sonda iki qız qalacaq burada. Və sonda iki qız mübarizə aparıb bu hədiyələri aparacaq. Bugün də istisna deyildi və bugün qızlarımıza bir balaca da, güyata bir balaca dincəlmək kimi gün bəxş etdi, saat bəxş etdi. Başladıq o küləkli havada, soyuq havada, çox maraqlı bir yarış idi, gözü bağlı, balış doldurmaq idi ki, 7-də də delədin, 6 səndə, 3. 4 idi, hə, 4 ədəddə səndə oldu. Canım sizə desin, mətbəxtə də biz balıq kotleti hazırladıq. Onda dadına baxdıq, alaçıq vəziyyətdə pişirmişdilər. Belə, indi Elmirə xanım danışacaq, biz də eşidəcəyik. Buyurun, əsim. Bugün finaldır, qızlar. Bax, Gülşən, qaş qabağını tökürsən, narazıçılıq eləyirsən. Bax, niyə balıncı dolduranmadın? Dünən özünü öldürürdün. Ay, mənim supum, ay, belə oldu, ay, el oldu. Yaxşı, onu deyək ki, el oldu. Bəs, bugün balıncı niyə doldura bilmədin? Balıncıda diqqət dolaşdım, yıxıldım, üzü qoydum. Yox, bilsən, bizim bir atalar misalı var. Deyir, dədəm öldü, ya həl-hələdən, ya vəl-hələdən. Axır ki, öldü. Axır ki, eləyə bilmədim. Hə. Bax, oradan başlamaq lazımdır. Eləyə bilmədim. Bax, görürsənmi, narazılıq eləyirsən, küsürsən, ustadan küsürsən, məndən küsürsən, Mətanət xanımdan küsürsən, özündən küs. Mən heç vaxt böyüklərimdən küsmürəm. Yox, özündən küsmək lazımdır. Əlbəttə gözümdən. Ki, sən necə lazımdır o işi yerinə yetirə bilmədin. Yəni, təqsiri özümdə bul. Mən heç nə demirəm. Mən hətta o biri qızlardan fərqli olaraq sənə bir dəfə şans da verdim. Bəlkə düz səhv deyirəm. Dedim, qız, hiss elədim ki, diribaş qızdı, eləyə biləcəkdi nəsə. Hətta mən onu da elədim. Özgə, mən neyə bilərim? Sənin əvəzinə mən iş görməyəcəkdim. Çox sağ olun, ona görə çox sağ olun. Yox, yəni, deməyim odur ki, sən elə fikirləşmə ki, kimsə sənə qarşı nəsə hazırlamışdı, günahı özümdə gör. Və salam. Bu belə. Gəldik mətbəximizə. Niyə elə qalın eləmişdiniz? İkinizdə də içi suluydu. Biz gələk yumurta vurmazdıq. Niyə? Yumurtanın heç bir dəxli yoxdur. Sadəcə olaraq onu bizə neynirlər, qızım? Əvvəlcə vam, yağ ki, dağ olur, vam odu qoyurlar. O pişir, özünə gəlir, ondan sonra qaldırırsan, teçə qızardıb götürürsən. Ki, içi pişsin. Ümumiyyətcə, kotlet el olur. Əvvəlcə az xotda olur ki, içi də pişsin. Sonradan qaldırırsan ki, qızarsın, ya bir şey. Öz də yadında saxla, balıq kotletini ümumiyyətcə unla eləyirlər. Çörək vururlar işlə. Biz reçiptə uyğunuz. İndi siz o reçipt elə imiş. Mən də belə bilirəm ki, onu unla yoğururlar. Birazca onun içinə un qatırlar ki, tutsun. Nə bilim? İnandırım ki, sizi mən bir gün eləyərəm, çörək vuracam. Hə, mən bilmirəm, eləməmişəm. Bunlar səhv elədilər onu. Ola bilər, ola bilər.
Nəysə, indi eləmişdiniz. Kartofu niyə tuzlu eləmişdin? Yedin baxdığında. Kartofu elə bir söpəndə topa ilə bir tərəf. Qızarmış tərəfi duzluydu, qızarmamış tərəfi duzsuzluydu. Sevirsən bəhanələr gətirmək. Yox. Axır ki, səbəb nəticəni dəyişmir. Nə qədər istəyirsən səbəb gətir, duzlu-duzlu olaraq qalır. Gürşəndə, Aygündə yaxşı idi, kartofunu çox gözəl eləmişdi. Onda da kastetin içi o deyildi. O deyildi. Bizi də kastet sulu qalmışdı. Neysə, bu da finaldır. Gəlin, çox başımıza necə deyirlər, yormayaq. Məlumdur bu yarışın qalibi. Aygün. Təbrik edirik Aygün, təbrik edirik. Beş gəlin, bu da son. Yəni, qalibiyyət uğrunda mübarizə hər dəfə deyirdim, aparıram. Hal-hazırda özüm qalib oldum. Bu münasibətlə özümü də Gülşəni də təbrik edirəm səmimi qəlbdən. Həyatda həmişə uğurlarımız bol olsun. Bu sevinç hissini çox yaşayıram. Yəni, hər gün vaxt tükəndikcə həqiqətən mənim üçün çox çətin idi, həyəcan bürüyürdü məni. Kim qalib olmaq istəyir, kim özünü sınamaq istəyir, özünə güvənən xanımlar. Buyurun, beş gəlində özünüzü sınayın. Təbrik edirəm Aygün, səni də təbrik edirəm Gülşən. Mən təbrik edirəm bütün komandanı, çünki bir aydır, bax bu xanımlarla birgəyik. Hədiyələri istəyirəm Emrə xanım təqdim edir. Buyurun, buyurun. Bizim evdən, mebel şəhərindən və əlbəttə ki, bizim sponsorlarımızdan, qızımıza da, Karacadan da sənə hədiyə, sənə hədiyə. Məsələn, bax o yorğan, bax o elektronikstən qoyulur. Dəmdəsgahdan, pam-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 pam. Beləliklə, baxın. Bax, Baku Elektronikstən, bax bu cür gözəl hədiyəmiz var. Nədir belə? Bu, bir, tək kişilik yorğan, yəni bir nəfər üçün yorğandır. Üstübə belə çəkəndə, deyəcəksən, bəh-bəh-bəh-bəh-bəh. Nə yaxşı, doğrudan o qədər keyfiyyətlidir ki, həm materialı, açıb göstərməsə, həm cəmat deyəcək ki, bir-bir-bir-də yorğan da yox idi. Yəni, hamısı bağlıdır. Görün, necə gözəldir. Yub yumuşa. İlma xanım, ilə yaxşıdır ki, qəşək üzü qışa gedir də. Hə, çox gözəldir. Əslində, Baku Elektronikstə tək elektron mallar deyil. Elektronikst deyəndə həmişə deyək, elektrik orada mallar olur. Amma yox, ikinci mərtəbə əməlli başlı cehizlikdir. Bu, Nərmanı filialına aid edirəm, çünki biz ora getmişdik. Ümumiyyətdə hamısında belədir. Həm elektrik mallar, gözəl televizorlar var, avadanlıqlar. Sizə nə lazımdırsa, telefon da daxil olmaqla, amma elə göşələri var ki, mebeldir, xalçasıdır, nə bilim, dayı, bax, bu cür ev əşyaları. Bir sözlə, cehizlik. Və bu, bizim qızımızadır hədiyə, bu sənə hədiyə, patrondan hədiyələr, Əkbər çaydan hədiyə, az bəh-bəh qucaqla, bəh-bəh qucaqla. Karacadan hər ikinizə hədiyə, Əkbər çay sizə hədiyələriniz təqdim edir, çaylar verəcək. Yəni, buradadır. Qobdəmla götürüm. Aha. Həm də ki, fincanları ilə birgə. Dəmliyib içərsiz. Həm də ki, fincanları da var. Hə, dəmliyib içərsiz. Bazar ertəsindən etibarən oturarsınız saat 13.45-də, digər qızlara baxarsınız və özünüzü, bax, burada yenə də təsvir edəcəksiniz, deyəcəksiniz, ay, kəş orada olaydım, kəş orada olaydım. Doğrudan bu belədir. Buradan gedən qızların hamısı deyir ki, kəş orada olaydım. Amma bizi heç vaxt unutmayın. Başqa sponsorlarımız da təşəkkür edirəm bizim tarlaya, Supersuna. Yəni, qızlar, hədiyə hamısı sizindir. Aygül, o gül balavı təbrik edirəm. Nə oldu? O gül balavı təbrik edirəm. Niyə ağladın durduğun deyirsiniz, savulaşanda? Bilirsiniz niyə? Aygülün balasının bir sözü var idi. Ana deyil, hər axşam dua eləyirəm Allaha ki, onu sən edəsin. Əlbəttə ki. Yaxşıdır da, yaxşı arzulardır. Və salam. Bu qədər. Niyə ağlayırsın, həm olar? Sabah istirahət edirsiniz, bir gün istirahət edirsiniz və bazar ertəsi yenə də 13.45-də 5 gəlin sizin qarşınızda. 5 qız var. Başlayırıq.